Abonentlər fakturalarında yaranan suallı məqamların araşdırılması üçün azersu.az saytından Telegram səhifəsinə qoşulmaqla, Telegram desktop proqramını yükləməklə və mobil qurğulardan Telegram Messenger proqramını yükləməklə istifadə edə bilərlər. Telegram səhifəsi üzərindən başla seçimi verilməlidir və yaxud göstərilən düymə ilə ana səhifəyə keçid edilməlidir. Bu düymə ilə istənilən mərhələdə ana səhifəyə keçid etmək mümkündür. Bu seçim ilə təqdim edilən xidmətlərin siyahısı göstərilir. Birinci əməliyyatda elektron poçt ünvanınızı daxil edirsiniz. İkinci əməliyyatda şəxsiyyət vəsiqəsindəki fin kod daxil edirsiniz. Üçüncü əməliyyatda əlaqə telefonu daxil edilməlidir. Dördüncü əməliyyatda abonent kodu daxil edilməlidir. Beşinci əməliyyatda müraciət səbəbini seçirsiniz. Altıncı əməliyyatda sayğac məlumatları təqdim edilməlidir. Altıncı əməliyyatın da mərhələləri ayrı təsvir olunur. Birinci mərhələsində sayğacın son göstəricisi daxil edilməlidir. İkinci mərhələdə sayğacın şəkli daxil edilməlidir. Şəkildə sayğacın zavod nömrəsi və göstəricisi eyni şəkildə aydın görsənməlidir. Şəkil mobil avadanlıqlardan kamera vasitəsilə birbaşa çəkilib göndərilə bilər, həmçinin çəkilmiş şəkil yüklənilib göndərilə bilər. Müraciətin sistemdə qeydiyyatı uğurla tamamlandıqda müraciətiniz uğurla tamamlandı və 4 rəqəmli müraciət nömrəniz ekranda göstərilir. Müraciətin nəticəsi haqqında məlumat abonentin elektron poçt ünvanına, telefonuna və Telegram səhifəsinə göndərilir. Borcun ödənilməsi üçün ödəniş səhifəsinə göndərilən link ilə keçid edə bilərsiniz. Ünvanda bir neçə sayğac olduğu halda hər bir sayğacın göstəricisi və şəkli ayrılıqda daxil edilməlidir. Bir sayğacın məlumatı daxil edildikdən sonra digər sayğacın məlumatının daxil edilməsi lazımdır. Müraciət qeydiyyata alındıqdan sonra cəmiyyətin müvafiq struktur vahidinə icraya yönləndirilir. Daxil olan müraciətə aidiyyəti əməkdaşlar tərəfindən baxılaraq araşdırılır və təqdim olunan məlumatlar düzgün olduğu təqdirdə müraciət icra üçün qəbul olunur. Araşdırma nəticəsində sayğac göstəricilərinin yerində yoxlanılmasına ehtiyac yarandıqda yerində sayğac göstəricilərinin dəqiqləşdirilməsi aparılır. Yoxlamanın nəticəsindən asılı olaraq abonentin borcuna düzəliş edilməli olduğu hallarda sənədlər Azersu Açıq Səhmdar Cəmiyyətinin istehlakçılardan daxil olmuş ərizələrin və şikayətlərin araşdırılması ilə bağlı daimi fəaliyyət göstərən komissiyaya göndərilir və müvafiq əməliyyatlardan sonra abonentin borcunda düzəlişlər aparılır. Xidmət yalnız mexaniki sayğacı olan abonentlər üçün nəzərdə tutulur. Xidmətlərimizdən istifadə etdiyiniz üçün təşəkkür edirik.